Azərbaycanda məhsul yığımından sonra təkrar əkinlərin aparılması ənənələri genişlənir. Fermerlər faraş tərəvəz yığımı və taxıl biçinindən sonra payızlıq əkinlərə qədər ikinci məhsul əkini həyata keçirirlər. Təkrar əkinlər üçün əksər hallarda qarğdalı bitkisinə üstünlük verilir. Artıq respublikada taxıl biçinin yekunlaşmaq üzrədir. Biçindən sonra bir çox fermerlərimiz dövlətin yaratdığı imkanlardan istifadə edərək təkrar əkinlər aparırlar. Təkrar əkinlərdə əsas üstünlük verilən bitki qarğdalı bitkisidir və bu qarğdalı bitkisini əsasən arpa bitkisindən sonra təkrar əkin kimi istifadə edirlər. Lakin təbii ki, tərəvəzçilik rayonlarında, o cümlədən hazırda olduğumuz Bərdə rayonunda soğan məhsulu yığıldıqdan sonra ikinci əkin kimi, təkrar əkin kimi qarğdalı əkindən istifadə edirlər. Ötən il ilk dəfə olaraq təkrar qarğdalı əkinlərini dəstəkləmək məqsədilə dövlət tərəfindən vəsait ayrılmışdı və təkrar əkinlərdə toxumçuluğu dəstəkləmək məqsədilə. Bu il isə artıq bu proses genişlənibdir və təkrar əkin dedikdə təkcə qarğdalı bitkisi nəzərdə tutulmur. Bir çox Aqrosubsidiya Şurasının qərarına əsasən bir çox bitkilər təkrar əkin kateqoriyasına daxil olur və nəticə itibarilə artıq bu ildən başlayaraq istər bitkisindən sonra, istər digər məhsulların yığımından sonra, əgər vejetasiya dövrü imkan verərsə məhsul yığımından sonra təkrar qarğdalı əkini aparan və digər əkinlər aparan vətəndaşlara dövlət tərəfindən dəstək veriləcək. Konkret olaraq təkrar qarğdalı əkini aparan vətəndaşlara 86 manat subsidiya veriləcək ki, bu artıq fermerlərə bir ildə ikinci dəfə subsidiya almaq imkanı qazandırır. Təkrar əkinlərin həm məhsul artımı, həm də fermerlərin gəlirlərinin artırılması baxımından böyük əhəmiyyəti var. Bu sahəyə dövlət dəstəyinin artması fermerlərə ildə iki dəfə məhsul götürmək və torpaq resurslarından maksimum və səmərəli istifadə etmək imkanı verir. Bərdə rayonunda fermerlər məhsul yığımından sonra təkrar əkin kimi əsasən qarğdalı bitkisinə üstünlük verirlər. Haradasa soğan əkindən sonra ikinci əkindir. Soğan əkdi, soğanı yerdən tədarükünü götürdü, ondan sonra qarğdalı əkdi. Qarğdalı haradasa 7-8 hektarə həmişə yaxşı məhsuldardır. Keçən mənə həmişdim, yaxşı sentimer verdi. Qeyd edək ki, Aqrar Subsidiya Şöbəsinin qərarına əsasən fermerlər təkrar əkinmələrə görə subsidiya almaq üçün öz əkinlərini elektron kənd təsərrüfat informasiya sistemində bəyan etməlidir. Subsidiya üçün elektron müraciətlərin müddəti avqustun 31-də başa çatır.